Türkiye millisinin üzvü Çağlar Söyüncü kariyerasını İspanya'da devam ettirecek. Leicester City'den ayrıldıktan sonra azad agent statüsünde olan 27 yaşlı müdafiyeçi Atletico Madrid ile 4 illik müqavilə imzalayıb. Bu barədə İspanya təmsilçisinin rəsmi saytında məlumat verilib. Qeyd edək ki, 2018-ci ildən Leicester City'de çıxış edən Çağlar ötən mövsüm cəmi 9 görüşdə meydanda olub və 1 qolla yadda qalıb. Türkülərin 21 milyon avroya transfer etdiyi futbolçu ümumən komanda niyyətində bütün turnirlərdə 132 maçda 4 gol vurub. Bundan başqa, Söyüncü kariyerası ərzində Türkiyənin Altın Ordu və Almanya'nın Freiburg komandalarında forma giyinib. Klub səviyyəsində FA Kuboku və İngiltərə Super Kubokunu qazanan oyunçu Türkiyə millisinin də aparıcı üzvlərindəndir. 2015-ci ildən yığmaya dəvət olunan Çağlar, Ayıl Duzulları niyyətində 53 maçda iştirak edib və 2 gola imza atıb.